naziri, indi də artıq dərəcədə hamıdan kömək istəyirəm uşağımın müalicəsinə, yeməyin etməyinə, qidalansın. Kanalımıza Qazi anası müraciət edərək bildirir ki, onun oğlu COVID-19'a yoluxub və ev şəraitində müalicə alır. Anası deyir ki, oğlunu xəstəxanaya aparsa da onu qəbul etməyiblər. Ana üzünü Azərbaycan xalqına tutaraq onun Qazi oğlunun müalicəsinə köməklik edilməsini xahiş edir. Biz də kanal oyuncu olaraq inanırıq ki, Azərbaycan xalqı öz qazisini bu çətin vəziyyətdə tək qoymayacaq. Həmin görüntülər sizlərə təqdim edirik. Axşamınız xeyir olsun. Allah hamımıza razı olsun. Allah hamımızın köməyiniz olsun. Oğlun qazidir. İşte də ütübə paylaşmışdım. Hamısını Allah köməyəsin, mənə kömək eləmişdir. İndi də artıq dərəcədə hamıdan kömək istəyirəm uşağımın müalicəsinə, yeməyin etməyinə, qidalansın, COVID-19 tutur. Uşağın vəziyyəti çox pisdir, evdə müalicə eləyirəm, banisəyə aparmadım, ürəyimə çox şey gələr. Banisəyə də qəbul eləmədilər. Ev müalicəsi ilə ev gözüm baxıram, anasıyam. Xahiş edirəm, mənə də kömək edirsiniz. Allah hamımızdan razı olsun.